Salam, hər vaxtınız xeyir olsun. İndiki videonun çəkilişin məqsədi 14 iyulda öz profil səhifəmdə gedən bir materialla bağlıdır. Demək, materialı belə idi. Əxlaqsızlıq yuvaları infeksiyon xəstəliklərin mənbəyidir. Belə bir material idi. Burada Binəqədi rayonunda İstanbul, Clear, Grand və Masazırda yerləşən Ağ Otel, Romi, Göyçə və Qəbələ, Laza otelləri haqqında yazmışdım. Dünən dostlardan mənə məlumat verdilər ki, İstanbul Otelin rəhbəri mi deyim, müdiri mi deyim, işlədən sahibkar. Deyib ki, güya ki, Əfqan çıxıb danışıb, filan kəs yazır bu otellər filanlar haqqında. Güya bunun onun nə bir təsiri olacaq. Çünki onsuz da biz lazım olan yerlərin pulunu veririk. Bütün hər kəs bilir ki, burada nə var, nə yox, hamı bilir. Əslində, şübhə eləmirik. Şübhə eləmirik. Çünki küçədə bir göyərti satan bir qoca, bir yaşlı bir insan, qadın, kişi və yaxud da ki, hansısa bir köşədə, tində əlində gül tutan bir insan satan yaxınlaşıb onu müdaxilə edirlər, onu oradan uzaqlaşdırırlar. Bu boyda hotellər, İstanbul hotelindən bugün danışacağım konkret. Bu boyda otellər, 1 hektar ərazidə yerləşən otellər, necə ola bilər ki, bunun icra hakimiyyəti var, bunun digər orqanları var, bunlar məlumatı yoxdur mu? O müdürünün dediyi, tam razıyam, düz deyir, şübhəm yoxdur ki, hər kəsin pulunu verir, çünki pulunu vermirsə, bəs o orqanlar, bu icra hakimiyyəti filan, bəs buna niyə müdaxilə etmir, niyə qarışmır? İndi İstanbul Otelinin sahibləri haqqında məlumat verir. Ümumiyyətlə, sizin də azca bilginiz olsun. Fərzəliyev Teymur Akifoğlu və Fərzəliyev Seymur Akifoğlu qardaşları. Demək, Fərzəliyev Teymur Akifoğlu Nəsimi rayon su idarəsinin rəisi olur. Su idarəsindəki maxinasiyalarına görə az qalmış ki, həbs etsinlər. Deyilənlərə görə Azərsu idarəsinin rəhbəri, Azərsunun rəhbəri qorxma sisyonu işə qarışmış və məsələni həll etmiş. Fərzəliyev Seymur Akifoğlu, qardaşı, yol patrol xidmətinin əməkdaşı olub, təxminən 2013-2014-cü ilə qədər işləyib. İşləyib deyəndə əslində adı gedib, özü isə işə çıxmayıb. Özü biznes fəaliyyəti ilə məşğul olub, belə əxlaqsız yuvalarını üzr istəyirəm işlədib. Maaş kartı da kimin cibində olubsa olub. Buna ölü can deyirlər. Təxminən 2013-cü ildə İnsan Alverinə Qarşı Mübarizə İdarəsi İstanbul Oteli vurdu, yəni basqın etdi. Sonra cinayət işi başlanıb. Deyilənlərə görə yenə də Azərsu rəhbəri Qorxma Hüseynov bu dəfə də məsələyə müdaxilə edib və məsələni işi fırladıb bir nəfərə cərimə yazdırmaqla beləliklə məsələni bağlayıblar. Onu da deyim ki, verilən məlumatlarda Fərzəliyevlər ailəsi ilə Qorxmaz Hüseynovun arasında qudadırlarmı, kirvədirlərmi, nəsə ailəvi dostdurlar. Bunu araşdırıb dəqiqləşdirəcək və yenə sizlərə məlumat verəcək. Fərzəliyev qardaşlarının əsasən də Teymur Fərzəliyev dediyi kimi, bizə heç kim heç nə edə bilməz, heç kim heç nə qarşımıza ala bilməz. Onsuz da bütün ictimai, bütün Azərbaycan hamısı bilir ki, burada nə işlər gedir, burada nə işlədir, fəaliyyətimiz nədən ibarətdir. Biz hər kəsin pulunu da veririk, biz lazım olan yerlərə danışmışıq filan, işim arxamızda onlar durub. Dediyim kimi, mən şübhə etmirəm. Çünki bu boyda, böyüklükdə bir obyekti işlədəsən, bir hektardan çox təm taraqlı bir obyektdir, oteldir, işlədəsən, orada içəridə hələ mən bunu deyirəm, içəridə başqa-başqa işlər də gedir. İndi onu biz dəqiqləşdirib, konkret faktorla sizə deyəcək. Dəqiqləşdirmişik, söz yox. Bu iş dəqiqdir. Amma sadəcə onun içində gedən digər oyunlarda bir az məlumatımızı genişləndirək sizə deyəcək. Amma Fərzəliyev Teymurun dediyi kimi, bəli, şübhəm yoxdur, o hər kəsin pulunu verə bilər. Arxasında kimsə dura bilər, kimlərsə dura bilər, elə biz də onu çıxaracaq, görək onun arxasında kimlər durur, o pulu kimlərə verir. Konkret, yenə də biz bu haqda məlumat verəcək. Onu da deyim ki, bu ciddi sosial ictimai problemdir. İnsanlar
əxlaqı, gələcəyi də pozulur, ölkəmizin mənəvi dəyərləri əldən gedir. Buna vasitə elə bir də bu otellərdir. Bir də ki, ölkədə 100 minə yaxın deyilir qıç xəstəliyi var, amma statistika 6000-8000 göstərir. Niyə görə bu xəstəliyin sayını deyilənlərə görə, yəni biz onu dəqiqləşdirəcəyik, 100 minə yaxın xəstəlik var, amma 6000-8000 statistika göstərir. Niyə bunu gizlədirlər? Niyə bunu örtbasdar etməkdə məqsəd nədir? Niyə bunu bu ictimai, dediyim kimi, çox ciddi sosial problemdir. Sabah bir gün hansı ailə qurduqda gedirlər, nikah bağlananda gedirlər analiz verməyə, orada ciddi-ciddi xəstəliklər çıxır filan. Niyə? Niyə bu məqsəd nədir gizlətməkdə? Hər halda yaxşı etmirlər. Bunun kökünü kəsmək lazım, bunun qarşılanmaq lazım, bunu gizlətmək lazım deyil. İndi Fərzəliyev qardaşlarının haqqında daha geniş məlumatlar, daha ciddi və daha utanc verici, daha məlumatlar öyrənib sizlərə təqdim edəcək. Hələlik, sağ olun.